yağıntılı havayla bağlı Bakının bəzi yollarında sürət həddi aşağı salınıb. Bu barədə Daxili İşlər Nazirliyinin Nəqliyyatı İntellektual İdarə Etmə Mərkəzindən bildirilib. Hazırda müşahidə olunan havaya görə Heydər Əliyev prospekti, aeroport və Zığ şosesi, Mərdəkan Buzovna və Bilgəh yolunda quraşdırılan məlumat sürət portallarında hərəkət sürəti saatda 20 km indirilib. Hal-hazırda paytaxt ərazisində müşahidə olunan hava şəraiti ilə əlaqədar olaraq Daxili İşlər Nazirliyinin Nəqliyyat İntellektual İdarə Etmə Mərkəzi paytaxtın bir sıra küçə prospektlərinə quraşdırılan məlumat sürət portallarında hərəkət sürətini 20 km saat endirmişdi. Bunlar əsasən Heydər Əliyev prospekti, aeroport şosesi, Mərdəkan Buzovna yolu, Bilgəh yolu və Zığ şosesidir. Elə düşən fürsətdən istifadə edərək bir daha bildirmək istəyirik ki, mövcud hava şəraitini sürücülərimiz nəzərə alsınlar, sürət həddinə əməl etsinlər, düzgün ara məsafəsi saxlasınlar və ən əsas yol hərəkəti haqqında qanunun tələblərini, eləcə də təhlükəsizliyi təmin edən digər qaydalara riayət etsinlər. Qeyd edək ki, qeyri-sabit havanın bir neçə gün davam edəcəyi bildirilib.